Ağstafada isə fərdi təhsilə cəlb edilən uşaqlarla növbəti görüş keçirilib. Hər bir uşaq bizim gələcəyimizdir mövzusunda keçirilən tədbirdə fərdi təhsilə aid dərs vəsaitlərindən ibarət sərgi və uşaqların çəkdikləri rəsimlərdən nümunələr təqdim olunub. Bildirilib ki, sağlamlıq imkanları məhdud uşaqların keyfiyyətli təhsil almaları və cəmiyyətə inteqrasiya etmələri nəzərdə saxlanılır hər zaman. Onların savadlı, vətənə layiqli şəxslər kimi böyümələri dövlətin daim diqqət mərkəzindədir. Onların asudə vaxtlarının səmərəli təşkili istedadlarının aşkara çıxarılması məqsədilə bütün zəruri tədbirlər həyata keçirilir. Tədbirdə nağıl qəhrəmanlarının iştirakı ilə bir-birindən maraqlı tamaşalar və müxtəlif əyləncəli proqramlar uşaqlar tərəfindən böyük sevinclə qarşılanır. Biz bununla sübut etmək istədik ki, heç bir uşaq bizim, həm bizim, həm də dövlətimizin qayğısından kənarda qalmayıbdı. Və layihənin davamı olaraq bu uşaqlar, yəni sağlamlıq imkanları məhdud olan uşaqlar üçün kurslar təşkil olunacaq. Onlar öz potensiallarını həmin kurslarda daha rahat şəkildə göstərəcəklər və cəmiyyətimizdə adaptasiya olaraq özlərini sübut etməyə nail olacaqlar. Bu cürə tədbirlər bu uşaqlara çox motivasiya olur və onların gələcəkdə formalaşmaq üçün bizə yetəri qədər kömək olurlar. Bu tədbiri təşkil edən hər bir kəsə özlərini təşəkkürümü bildirirəm ki, bu uşaqlara dövlət kimi onlar da qayğı göstərir və bugün onların cəmiyyətdə faydalı olub, yararlı olmaqları üçün əllərindən gələni edirlər.